anan deyil. Tanış ol, bu mənim atamdır. Xoş gördük. İndi göstər görək, onun xüsusi qabiliyyəti nədir? Bu xatirə mənə yaşamağa güc verəcək. Qərar verdin ki, qızın heç yerə getməyəcək. İndi xoşbəxtsən? Bu dəfə o özünü öldürməklə məni hədələdi. Nə olursa olsun, qızın o uşağı mənim evimdə doğmayacaq. Bu biabırçılıqdan canımızı qutara bilmərik. Kiçik gəlin, 7 dekabr, saat 17:30-da, Dalğada. Xoş gördük.